Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Hər gün sarımsaq suyu içsəniz nə baş verər? Bugün sizə sarımsağın özündən daha faydalı olan sarımsaq suyundan danışacağım. Əminəm ki, bu video çox insana şəfə olacaq. Diqqət ekrana. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, bir bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Börəkləriniz sağlam olar. Börək infeksiyaları heç də xoşa gələn deyil. Sarımsaq suyu bu mövzuda böyük fərqə imza atır. Bunu elm adamları da təsdiq edir. Hindistanın Pəncəb Universitetində aparılan bir araşdırma sarımsağın börək xəstəlikləri və infeksiyasına səbəb olan bakteriyaları məhv etdiyini aşkarlayıb. Mütəxəssislər tövsiyə edir ki, börəkləri qorumaq üçün hər gün 3-4 diş sarımsaq yiyin ya da hər səhər 1 stəkan sarımsaq suyu için. Qanı duruldur. Yüksək təzyiq və yüksək xolesterol kimi problemləriniz varsa, sarımsaq suyu xilaskarınız olacaq. Qida mütəxəssisləri bildirirlər ki, sarımsaq lipid profiliniz üçün son dərəcədə faydalıdır. Yəni, sarımsaq suyu içmək təzyiqinizi stabilləşdirir. Həmçinin gün ərzində sarımsaq lətindən 60-100 qram yemək də qan təzyiqini aşağı salmaq üçün içilən dərman preparatları qədər təsirlidir. Oxford Universitetinin əməkdaşları müəyyən edib ki, sarımsaq pis xolesterol səviyyəsini 10-15% azaldır. Qanda şəkərin miqdarı nizamlanır. Qanda şəkərin səviyyəsinin yüksəlməsi də müasir dövrdə çox sıx rast gəlinən narahatlıqlardandır. Bir çox ciddi xəstəliklərin qaynağı olan bu problemin həlli də sarımsaq suyundan keçir. Kuveyt Universitetində aparılan bir tədqiqatda çiğ sarımsağın qanda glukozanın səviyyəsini aşağı saldığı aşkarlanıb. Bu, müntəzəm şəkildə sarımsaq suyu içmək üçün daha bir səbəbdir. Elə deyilmi? Sümükləri möhkəmləndirir. Duzlaşma və oynaq ağrısı dünyada ən geniş yayılmış narahatlıqlar sırasındadır. Əgər siz də ağrılara məruz qalırsınızsa, rasionunuza sarımsaq suyunu daxil edin. Soğan, sarımsaq və bu kimi tərəvəzlərin çox yeyilməsi sümüklərin sağlamlığını qorumağa kömək edir. Ümumi sümük sağlamlığı üçün vacib olan estrogenin ifrazının artması da sarımsağın hünərlərindəndir. Dolayısıyla səhər içilən 1 stəkan sarımsaq suyu sümükləri möhkəmləndirir və onların sağlamlığını dəstəkləyir. Görmə qabiliyyətini artırır. İranlı elm adamlarının apardığı bir araşdırmada sarımsağın göz daxili təzyiqi aşağı saldığı aşkarlanıb. Türkiyəli mütəxəssislərin apardığı başqa bir tədqiqatda isə çox maraqlı bir nəticə üzə çıxıb. Sarımsaq təhlükəli göz xəstəliklərindən birinə, keratitə səbəb olan mikroblarla savaşdan qalib çıxır. İdman məşqləriniz daha uğurlu olur. İdman etməyə gücünüzün və enerjinizin olmağını istəyirsinizsə, sarımsağa başvurun. Bəli, sarımsaq suyunda ehtiyacınız olan hər şey var. Bir araşdırmada sübut olunub ki, ürəklə bağlı narahatlıq yaşayanlar sarımsaq suyu qəbul etdikdən sonra daha rahat və asan şəkildə idman edə bilirlər. Yaponiyadakı Sağlamlıq Araşdırmaları İnstitutunun əməkdaşları əmindir ki, sarımsaq idmandan sonrakı yorğunluğu xəfiflədir. İnsanlar ta qədimdən sarımsağın faydalarından xəbərdar idi. Əcdadlarımız yorğunluqdan yaxa qurtarmaq və iş qabiliyyətini artırmaq üçün tez-tez sarımsaq yerdilər. Bəzi yazılı mənbələr də Yunanların olimpiyadalarda iştirak edənlərə sarımsaq yedirdiklərini aşkarlayıb. Beynin funksiyasını sürətləndirir. Sarımsaq suyu qocalığı ləngidir. Buna o təzyiqi yüksəlməyə qoymaması və xolesterol səviyyəsini nizamlaması sayəsində nail olur. Taftus Universitetində 2006-cı ildə aparılan bir araşdırmada məlum olub ki, sarımsaq yaddaşın itirilməsi, diqqətin dağılması ilə özünü göstərən demansiyanın irəliləməsinin qarşısını alır. Universitet əməkdaşlarının başqa bir araşdırmasında isə sarımsağın Alzheimer riskini aşağı saldığı aşkarlanıb. Qocalmanı sürətləndirən faktorlardan biri oksidativ xəsarətdir. Sarımsağın tərkibindəki antioksidant oksidativ xəsarətin qarşısını almaqda orqanizmin ən yaxın köməkçisinə çevrilir. Səhərlər beyninizi oyandırmaq üçün 1 stəkan sarımsaq suyu içə bilərsiniz.
arıqladır. Səhər acqarına bir stəkan sarımsaq suyu içmək həzm sistemini oyandırır və gün ərzində fasiləsiz, problemsiz işləməsinə nəzarət edir. Fransız araşdırmaçılar əmindir ki, sarımsaqdakı kükürt birləşmələri yağ hüceyrələrini inkişaf etdirən iltihabın qarşısını alır. Sarımsaq suyu içməklə həm arıqlayırsınız, həm də tərəvəzin bütün faydalarından yararlanırsınız. Sarımsaq suyunun mədə probleminin həllində, ishalın aradan qaldırılmasında, şişkinliyin də yox edilməsində effektiv olduğu da məlumdur. Dəriniz hamarlaşır. Sağalmayan stanaqlarınız varsa, sarımsaq suyuna üst tutun. Sarımsaq toksinləri bədəndən xaric edir. Demək olar ki, orqanizmi təmizləyir. Buna o antioksidan xüsusiyyətləri sayəsində nail olur. Orqanizm daxildən sağlam olduqda dəri də gözəlləşir. Sarımsağın stanaqların öhdəsindən gəldiyini sübut edən elmi araşdırmaların sayı çoxdur. Orqanizmə detoks kimi təsir edir. Bəli, sarımsaq suyu orqanizmi başdan başa təmizləmək qabiliyyətinə malikdir. Tərkibindəki kükürt birləşmələri ilə sarımsaq orqanizmin təbii yollarla toksinlərdən xilas olmasına kömək edir. 2 həftə davam edən bir araşdırmada məlum olub ki, immuniteti möhkəmləndirən sarımsaq bununla heç bir dərman preparatının edə bilməyəcəyini edir. Orqanizmin toksin səviyyəsini minimuma indirir. Bu qədər faydalı bir məhsuldan hələ də uzaqsınız, bir neçə diş təbii sarımsağı xırda-xırda doğrayın. Sonra bir stəkan suyu əlavə edin, yaxşıca qarışdırın və için. Sarımsaq çayını isə axşam yatmasından qabaq içsəniz, yaxşı olar. Gecə boyunca orqanizmi rahatladan və təmizləyən sarımsaq çayı səhər gümrah şəkildə oyanmağınızın təminatçısıdır. İndi isə sarımsaq çayının hazırlanması haqda məlumat verək. Sarımsaq çayı hazırlanmaq üçün 3-4 diş sarımsağın qabığını soyun. Hər dişi 2 yerə bölün. Bir qazana 3 stəkan su tökün. Üzərinə sarımsaqları əlavə edin. Su qaynayana dək gözləyin. Sonra ocağı söndürün. Qarşıma yarım fincan limon suyu, yarım fincan bal qatın. Sonra süzgəclə sarımsağı sudan çıxarın. Və çayınız hazırdır. Nuş olsun. Belə dəyərli izləyicilər, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.